Noyabrın 5-də Yeni Azərbaycan Partiyasının 30 illik yubileyinə həsr olunmuş mini futbol üzrə turnirin bağlanış mərasimi keçirilib. Yeni Azərbaycan Partiyası Gənclər Birliyinin sədri Bəxtiyar İslamov turnir barədə hesaba təqdim edərək bildirib ki, turnirin keçirilməsində məqsəd Yeni Azərbaycan Partiyasının təsis edilməsinin 30 illiyi ilə əlaqədar silsilə tədbirlərin əhatə dairəsinin genişləndirilməsi, gənclər arasında sağlam həyat tərzinin və həvəskar mini futbolun təbliğidir. Oktyabrın 15-dən start verilmiş mini futbol turnirində ümumilikdə Respublikanın 76 rayon və şəhərindən 864 nəfər gənc iştirak edib. 12 qrupda mübarizə aparan 72 komandadan ibarət turnirin qrup və play-off oyunları Bakı, Sumqayıt, Qusar, Qəbələ, Mingəçevir, Göranboy, Tovuz, Lənkəran, Biləsuvar, Tərtər və Saatlı şəhərlərində keçirilib. Hər qrupdan bir komanda olmaqla ümumilikdə 12 komanda play-off mərhələsinə vəsiqə qazanıb. Play-off mərhələsinin yekununda 3 komanda Bakı şəhərində keçirilən final oyunlarında iştirak şansı əldə edib. Mərasimdə əvvəlcə Yeni Azərbaycan Partiyası Yasama rayon təşkilatının sədri Bəxtiyar Nəbiyev tərəfindən oyunları idarə edən hakimlərə xatirə hədiyyələri təqdim olunub. 1-ci, 2-ci, 3-cü yerləri tutmuş Tovuz, Bərdə, Sabunçu komandalarının oyunçuları müvafiq diplomlar, medallar və xatirə hədiyyələri ilə qalib komanda isə əlavə olaraq kubokla təltif olunub. 3-cü yerin qalibi Sabunçu komandasını Yeni Azərbaycan Partiyası Təftiş Komissiyasının sədri Sevinç Hüseynova, 2-ci yerin qalibi Bərdə komandasını Yeni Azərbaycan Partiyası Veteranlar Şurasının sədri Arif Rəhimzadə, 1-ci yerin qalibi Tovuz komandasını isə Yeni Azərbaycan Partiyası sədrinin müavini Mərkəzi Aparatın rəhbəri Tahir Budağov təltif edib. Turnirin bağlanış mərasimində çıxış edən Yeni Azərbaycan Partiyası sədrinin müavini Mərkəzi Aparatın rəhbəri Tahir Budağov qarşıdan gələn Zəfər Bayramı, Dövlət Bayrağı günü və Yeni Azərbaycan Partiyasının 30 illik yubileyi münasibətilə tədbir iştirakçılarını təbrik edib. Tahir Budağov bildirib ki, hazırda Respublikada partiyamızın 30 illik yubileyi ilə əlaqədar silsilə tədbirlər davam edir. Bu tədbirlər sırasında gənclər arasında keçirilən idman və intellektual yarışlar da xüsusi yer tutur. Yeni Azərbaycan Partiyası sədrinin müavini qarşıdakı günlərdə keçiriləcək tədbirlər haqqında da məlumat verib. Yeni Azərbaycan Partiyası Mərkəzi Aparatın rəhbəri mini futbol turnirinin bütün iştirakçılarını təbrik edərək vurğulayıb ki, bu kimi turnirlərdə təmsil olunmaq Ulu Öndər Heydər Əliyevin ideyalarına, Prezident İlham Əliyevin siyasətinə və Yeni Azərbaycan Partiyasının prinsiplərinə sadiqliyin nümunəsidir. Yeni Azərbaycan Partiyasının 30 illik yubileyinə həsr olunmuş mini futbol turniri Azərbaycan Respublikasının dövlət himninin səsləndirilməsi ilə başa çatıb. Yaqut Aslanova, Samir Paşayev, İki Sahil TV.